Добрый вечер, доброй ночи, я не знаю, очень поздно, по-моему. Вот, дорогие мои, сколько кассет, сколько всего я перебираю. И наткнулся на кассету из моего архива про матерей национального героя Явер Алиева и Гюльтекин Аскеровой. Явер Алиев был пилотом, он спасал ходжалинцев, участвовал во многих боях. Гюльтекин Аскерова была медиком, тоже спасала и ходжалинцев, и многих других. Поэтому я не мог сегодня не записать этот ролик. Hem hərbi, hem mülki vertolyotlarda bütün şehitlerimizin intikamını alıbsa, öz qanının da intikamını alıb. Onun yolun davamçısı, onun iki balası olacak. Hal-hazırda hemen akademiyada oxuyurlar. Qabar Hanım, indi siz göstərdiniz ki, məsəlin vertolyotda Yavar Əliyev çoxdur. Bəli, Mi-24 vertolyotunda, ondan əvvəl də Mi-8 vertolyotda Xocalı dəhşətində çölə səpilmiş o meyidləri yığıb, gətirib çatdırırdılar xəstəxanalara, meçidə. Həmən Rəfiqə xanımın qızı Gültəkin balamız da həmin yavərimin idarə etdiyi vertolyotda bu Xocalı çölünə səpilmiş meyidləri, yaralıları qan içində daşıyırdılar. Mən hər iki balamıza da, bütün şəhidlərimizə də rəhmət demirəm. Onlar İmam Peyğəmbər arxasındadırlar. Dinimiz üstündə şəhid olan imamlarımız da hemen behiştirdiler ki bizim balalarımızlar torpaq uğrunda, vətən uğrunda, torpağın bütövlüyü uğrunda canından keçiblerse onlar cennetdədirlər. O yerde kalan balalarımızı Allah Teala hifz eləsin. Bir de belə qanlı günler görməyək. Çok sağ olun. Demek ki, Kəran xanım, biz axırıncı dəfə Harbitat 2-ci onda yay ayıydı, onun da başında bir şifon, nazik bir örtü var idi. Mənim de başımda nazik örtü idi. Qəmər xanım durdu, çıxdı səhnəyə. Mən çıxış elədim. Məndən sonra Qəmər xanım durdu, çıxış elədi. Özdə mən söz verdim. Dedim ki, yəqin ki, Qəmər xanım istəyirəm iki kəlmə desin. Çıxdı iki kəlmə dedi. Dedi ki, belə də mən əgər lazım bilsəniz, göstərərəm. Oh, qəzətlər durur bizdə. Tutdu beləcə üzünə. Dedi, balalar dedi. Mən istəmirəm ki, bu dəsmal heç kəsin başına qismət olmasın, bu ağır yük heç kəsə qismət olmasın. Mən Birləşmiş Millətlər İstifa İttifaqında qara şal demək istəyirdi. Bir qram idi onun ağırlığı. Dedi bu qara şal dedi, bu ağır şal dedi, heç kəsin başında olmasın. Mən dedi Birləşmiş Millətlər İstifaqına müraciət edirəm. Deyirəm ki, bəsdir, Azərbaycandan əlinizi çəkin. Müharibəni dayandır, müharibə bəsdir, qaytarın bizim torpaqlarımızı. Bax, bircə kəlməsi ilə Да, этих двух матерей сегодня нет в живых. Я горжусь, что такие матеря участвовали в открытии нашего музея, который мы сегодня пытаемся восстановить. Спасибо за внимание.